Ötən gün Rusiya prezidenti Vladimir Putin ilə Fransalı həmkarı Emmanuel Macron arasında 5 saatdan artıq davam edən görüş baş tutub. Görüşdən sonra hər iki tərəfin iştirakı ilə mətbuat konferansı keçirilib. Konferansda Putin danışıqlarda Qarabağ məsələsinin də müzakirə olunduğunu bildirib. Və ümumiyyətlə, bu iki tərəfli görüş hansı siyasi mesajlar verirdi və məqsəd nə idi? Sujetdə təhlil etməyə çalışmışıq, izləyək. Moskvada keçirilən Rusiya və Fransa liderlərinin görüşü 5 saatdan çox davam edib. Görüşdən sonra təşkil edilən mətbuat konferansında əsas müzakirənin Rusiya-Ukrayna və Qərb məsələsi olduğu bildirilib. Ekspertlər hesab edir ki, Amerika bu görüşə isti baxmır, buna görə də Rusiyanın Amerika və Ukrayna ilə münasibətlərinin tənzimlənməsində müsbət nəticə olmayacaq. Ukrayna və Rusiya hərbi siyasi böhranı fonunda Macronla Putinin danışıqları mən hesab edirəm ki, müsbət nəticələnməyəcək və bu danışıqlar prosesində həmçinin keçirilən mətbuat konferansında da Putin hətta Qərbi nüvə silahı ilə də hədələdi və düşünürəm ki, Ukrayna böhranı Macronun verdiyi təşviqlər də Rusiya tərəfində müsbət qarşılanmayacaq, çünki tərəflərin öz qırmızı xətti var. Putin bir daha Rusiyanın qırmızı xəttini bəyəndirdi. Görüş sonrası keçirilən mətbuat konferansında Putin müzakirə məsələlərindən birinin Qarabağ olduğunu bəyan edib. Milli Məclisin üzvü Arzu Nağıyev deyir ki, region üçün vacib olan belə əhəmiyyətli görüşdə Qarabağın və bu ərazidəki humanitar məsələlərin müzakirə edilməsi Azərbaycanın siyasi gücünün nümunəsidir. Sonradan keçirilən mətbuat konferansında biz bir daha şahidi olduq ki, məhz sülhməramlı Rusiya qüvvələrinin regionda hansı funksiyanı yerinə yetirməsi də müzakirə obyekti olub və Rusiyanın rolu da burada olub və Fransa Rusiya məsələsində də qabardılan əsas məqamlardan biri də regional məsələ. Təbii ki, burada delimitasiya, demarkasiyadan söhbət gedir. Eyni zamanda statusdan təbii ki, söhbət gedə bilməz və bir sıra humanitar məsələlər, dəhlizlərin açılması, kommunikasiyaların açılması məsələsi də var. Siyasi şərhçilər hesab edir ki, görüşün baş tutmasına əsas təkan verən məqam Fransada keçiriləcək prezident seçkiləri olub. Belə ki, Emmanuel Macron bu təşəbbüslə özünün siyasi arenada varlığını nümayiş etdirməyə çalışır.